Hörmətli izləyicilər, 60 kvadrat metrdən ibarət qanuni 2 otaqdan 3 otaqlıya düzəlmə mənzil satılır cəmi 85 min manata, bütün mebel və texnikası ilə birlikdə. Belə bir zal. Girişi bu şəkildədir. Girişin sağında yerləşir hamam otağı. Tam təmirlidir və bütün aksesuarlar quraşdırılmış vəziyyətdədir. Hörmətli izləyicilər, koridorun, hamam otağının və mətbəxin döşəməsi döşəmədir. Koridor bu şəkildə davam edir. Sağda yerləşir mənzilin böyük yataq otağı. Bütün texnik avadanlıqlarla tam təchiz olunmuş vəziyyətdədir. Belə bir yataq otağı. 60 kvadrat metr, bir daha vurğulayım, 85 min manata bütün mebel və texnikası ilə birlikdə satılır. Yeni binada yerləşir, ikinci mərtəbədə. Bina tam yaşayışlıdır. Yeraltı avtomobil dayanacağı mövcuddur. Deməli, belə bir zal. Evdə nə mebel, texnika görürsünüzsə, hər biri mənzildə qalır. Alıb rahatlıqla 400 manata kirayə verə bilərsiniz bugünkü gün. Yəni tam hazır vəziyyətdədir. Bura heç bir əlavə etməyə ehtiyac duyulmur. Bax, belə bir zal. Yataq otağı zaldan iki qapı var. Biri deməli mətbəxə keçiddir, digəri isə kiçik uşaq otağına keçiddir. Uşaq otağında döşəməsi isti döşəmədir. Bax, belə bir deməli uşaq otağı var. İstəsəniz buranı mətbəx kimi də, iki otaq kimi də istifadə edə bilərsiniz. Əgər kimsə qanuni iki otaq kimi istəyirsə, bax görürsünüz, buranın da pəncərəsi var. Mətbəx eyvanda yığılıb keçirdə bilərsiniz bura. Yəni iki otaq kimi də istifadə edə bilərsiniz. Bu mənzilin proyektində bura mətbəx kimi nəzərdə tutulub və burada bütün şərait var. Suyu, kanalizasiyası da, hər bir şey buradadır. Bax, belə bir uşaq otağı. Yəni həm iki otaq kimi, həm üç otaq kimi də istifadə edə bilərsiniz. Burada isə mətbəx yığılıb, eyvana da mətbəx salıb ev sahibi. Paltar yuyanı, qaz sobası, kombisi tam hazır vəziyyətdədir. Qiymət 85 min manat. 60 kvadrat metr 85 min manat təklif edilir. Bütün mebel və texnikası ilə birlikdə almağa tələsin. Satışda çox qalmayacaq. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.